Haberçi de Kazakistan'da növbədən kənara prezident seçkiləri ərəfəsində sükut günü elan edilib. Bugün ölkədə prezidentliyə namizədlərin istənilən təşviqatı qadağandır. 100 metr məsafədə seçki qabağı plakatların yerləşdirilməsi, seçki qabağı kampaniyasının aparılması qaydalarının pozulması hesab ediləcək. Kazakistan prezidenti postu uğrunda Nur Otan partiyasından dövləti nazirki prezidenti Nursultan Nazarbayev, Komünist Xalq partiyasından Turgun Sızdılıv və müstəqil namizəd Abel Qazi Kusayınov mübarizə aparır. Ölkədə 9900 seçki məntəqəsi fəaliyyət göstərəcək. Seçkiləri mindən çox yerli və xarici müşahidəçi, o cümlədən ATƏT, MDB və ŞƏT təşkilatlarının müşahidəçiləri izləyəcək.